Bir neçə gün bundan əvvəl Kürdəmirdən tamaşaçılarımız gəlmişdi və ular Kürdəmirdə baş verən hadisələrdən öz evlərində baş verən hadisələrdən danışmışdılar. Evlərində 5300 manat pulları olub, qadın bu pulu başqa yerə qoyub. Qapını açanda içəri girəndə görüb ki, e, pul yoxdur. Tez qaçıb baxıb pul yoxdur. Ondan sonra 102-yə zəng ediblər. 102 gəlib polis bunları evdən götürüb Polis dərestə aparanda qadının yanında çıxıb ki, bəspulu dəyişib digər bir çarpayda mitilin altına qoyub. Sonra ə, nə qədər eliyiblər ki, pulun yer yadımıza düşdü, bular geri qaytarmayıblar, orada kobud davranıblar, orta incitdiblər, evdən də pul yoxa çıxıb. Qadın da şüphelenir. Həsənova Maral Sultan qızı Kürdəmir rayonundan Xural TV-yə gəlib, burada Xural TV-yə problemini, şikayətini Söyləmişdiz yərimuşaşlar, bir xeyri də 20.000-ə qədər də bağış var bu e, xəbərə və bununla bağlı, bu materialla bağlı e, Şirvan Daxili İşlər Nazirliyinin Şirvan regional qrupundan e, bizə cavab haqqı daxil olub, mətbuat e, yəni məlumat daxil olub. Deməli Nizami Həmidov tərəfindən mən Daxili İşlər Nazirliyinin Şirvan regional qrupunun məlumatına cavab haqqı gə레이i media haqqında qanun gə레이incə cavab haqqına da yer vermə prinsipini nəzərə alaraq təqdim edirəm. <coughs> Kürdəmir rayon Xırdapay kənd sakini Məral Həsənovanın üzləşdiyi oğurluq hadisəsi ilə bağlı rayon polis şöbəsinə etdiyi müraciəətinin şöbə əməkdaşları tərəfindən düzgün araşdırılmaması barədə səsləndirdiyi ittihamlar həqiqəti əks etdirmir. Vətəndaşın müraciəti ilə bağlı Kürdəmir rayon polis şöbəsinin istintaq bölməsində cinayətçi açılıb, araşdırmalar davam etdirilir. Hadisəni törədən şəxs və ya şəxslərin saxlanılaraq məsuliyyətə cəlb olunması istiqamətində əməliyyat-istintaq tədbirləri həyata keçirilir. Nizami Həmidov Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru polis baş leytenant. <coughs> Bir məsələyə diqqət edirəm. Çox ə, təşəkkür eləyirəm əvvəlcə Daxili İşlər Nazirliyinin Şirvan Regional Qrupuna Çünki bizim ərazi ilə bağlı, bölgə ilə bağlı verdiyimiz xəbərlərə operativ reaksiyasına görə. Amma məktubu yazanda bir salam yazmazlar mı? Xural qəzetinin, Xural TV-nin redaksiyasına yazmazlar mı? Məsələ, eee, Xural TV-nin eee, filan gün, filan sayırlı xəbərində linki təbii atıblar. Gedən bu xəbəri belə təqsir eləyirik. Deməzlərəm, vermirəm. Yəni bəlkə belə də olar. Yəni problem yoxdur. WhatsApp-a yazılıb, mən də onu səsləndirirəm, amma bir salam, yəni bir salam vermək olar məncə. Biz Daxili İşlər Nazirliyinin Şirvan regional qrupunun ə, cavab haqqını səsləndirdik. Əziz tamaşaçılar, yenə də nə problem. Olarsa, Maral Həsənova da yenidən danışma ehtiyacı hiss eləyərsə, cavab vermə ehtiyacı hiss eləyərsə, təbii ki, bizim redaksiyada Hər kəs vətəndaşların hamısının gəli fikirlərini bildirmə hüququ var və biz də bu işin ədalətlə aparılmasını və qadının müəllimədir. Və gecə, gündüzünü qatıb adam 5200 manat pul yığıb. Dar gün üçün. Bir dən oğluma bir şey lazım olar, bir dən qızıma bir şey lazım olar. Qızınla bir yerdə gəlmişdi zaten. O canlı yayına, o yayına çıxmaq istəmədi. Birdən dar gün üçün yığıb saxlayıb da Azərbaycan polisi ona xüsusi diqqət etməlidir və o dar gün üçün yığıb saxladığı pulunu Maral Həsənova qaytarmaq lazımdır. Ona görə də polis polis olur ki, vətəndaşın itirilən əşyasını, itirilən maddi nemətini, itirilən parasını qaytarıb özünə verir və, və vətəndaşı xoşbəxt edir.